Dövlət proqramına əsasən peşə təhsil müəssisələrinə yeni ixtisaslar əlavə olunacaq. Bu yenilik əmək bazarının tələblərinə uyğun olaraq həyata keçirilir. Peşə təhsil müəssisələrinə ümumi və ya tam orta təhsil bazasını bitirən şəxslər müraciət edə bilərlər. Qeyd edək ki, tələbə qəbulunda dövlət hesabına yerlərin artırılması da nəzərdə tutulub. Təxminən ötən ilə nisbətdə 20% dövlət hesabına plan yerlərinin artırılması nəzərdə tutulmuşdur. Yeni ixtisaslarımız dedikdə bu il biz əsasən dronların təmiri və texniki istismarı üzrə usta, həmçinin hava nəqliyyatında hava nəqliyyat sistemlərinin istismarı üzrə ixtisaslar nəzərdə tutulmuşdur. Bundan başqa isə alternativ enerji avadanlıqlarının istismarı, günəş panellərinin quraşdırıcısı, həmçinin hibrid və elektromobillərin təmiri üzrə usta kimi ixtisaslar da nəzərdə tutulmuşdur. Ötən illərin statistikasına görə gənclər daha çox İAŞ xidməti, turizm, qaynaqçı, həmçinin informasiya texnologiyaları üzrə ixtisaslara maraq göstəriblər. Son 5 il ərzində peşə təhsilinə maraq ciddi şəkildə artıb. Biz ki, Azərbaycan 30 ildən sonra tarixi torpaqların işğaldan azad edib və bizim tarixi Qarabağda hal-hazırda quruculuq bərpa işləri həyata keçirir və orada ciddi şəkildə mütəxəssislərə ehtiyac var. Məhz Qarabağın işğaldan azad edilməsi, orada yeni iş yerlərinin açılması gənclərin peşə təhsilində ciddi şəkildə marağını artırır. Çünki orada bütün istiqamətlərdə mühasibatlıqdan tutmuş kompüter, tikinti mühəndisliyinə, yol mühəndisinə qədər hər birinin peşə təhsil müəssisəsindən məzun olaraq işlə təmin olma imkanları genişdir və bu davamlı olacaq. Peşə təhsil müəssisələrinə tələbə qəbuluna gəlincə proses mərkəzləşmiş qaydada həyata keçirilir. Vətəndaşlar portal.eduaz saytına daxil olaraq peşə təhsil müəssisələrinə tələbə qəbulu xidmətindən istifadə etməklə öz müraciətlərini həyata keçirə bilərlər. Qeyd edim ki, vətəndaşların 5 yer seçmək imkanı var. Burada müsabiqə ilk və texniki peşə təhsil səviyyələri üzrə attestat qiymətlərinin ortalamasına əsasən, yüksək texniki peşə təhsil səviyyəsində isə buraxılış imtahanı nəticələrinə əsasən həyata keçirilir. Peşə təhsil haqqında qanun edilən yeni dəyişikliklərə əsasən, ölkənin ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak edən şəxslər peşə məktəblərinə ödənişli qəbul olarsa, onların təhsil haqqı dövlət tərəfindən qarşılanacaq. Ələkbər Salih, Emin Tağıyev, Teleser.